Biz ölkəmizdə vergi ödəyicisi olmaq və yeni iş yerləri açmaqla fəxr edirik, deyən Şəmkirli sahibkar Natiq Məmmədov ölkə prezidenti İlham Əliyevin sahibkarlara göstərdiyi diqqət və qayğısından danışıb və bildirib ki, yerlərdə keyfiyyətli mebel sexlərinin yaranması bölgədə bu sahəyə olan tələbatı ödəyir və həmin mebel dəstlərinin qiymətlərinin aşağı düşməsinə səbəb olur. Cənab prezidentimiz sağ olsun, sahibkarlar çox dəstəkləyir. Biz də onun sayəsində get-gedə müəssisəmizi, işlərimizi böyüdürük. Bir çox adamları işdən təmin edirik. Bu yer istehsaldır. Biz xaricdən xam mal gəlir, yer istehsal olunur. Bu valyuta xaricə axmır. Bu avadanlıqlar ən müasir avadanlıqlardır. Bunları Türkiyədən alıb gətmişik. Bütün sort mebelləri istehsala eləmək olur bu avadanlıqlarla. Bizdə daimi olaraq işçilər var. Biz bu mebel yığımında əlavə işçilər dəvət edirik. Gündəlik işləyirlər bunlar. Bizim məqsədimiz odur ki, bu işçiləri daimi işdən təmin edək, müəssisəmizi böyüdək, istehsalı böyüdək. Burada mebel dəstləri yerli sakinlərin alıcılıq qabiliyyətlərinə uyğun satılır ki, bu da orta yaşayış səviyyəsi olan alıcıların ciblərinə uyğun olur. Yerlidir, keyfiyyətlidir, sərfəlidir, bizə sərf verilir. Ucuz və sərfəlidir, qəşəkdir. Ən əsası isə bu cür sexlərin fəaliyyət göstərməsi bölgədə yeni iş yerlərinin açılmasına səbəb olur. Burada çalışan işçilər isə aldıqları əmək haqları ilə ailələrini yüksək səviyyədə dolandırdıqlarını, ən böyük arzuları isə burada daimi iş yeri ilə təmin olmaqları olduğunu bildiriblər. Hava işi olanda bizi çağırırlar. Gəlib işləyirik. Qeyd edək ki, Şəmkir şəhərində yerləşən mebel istehsalı sexində daimi işçilərlə yanaşı, gündəlik dəvət edilən, evlərdə mebel quraşdırma ilə məşğul olan işçilər də fəaliyyət göstərir.